koronavirus pandemiyası ile əlaqədar olarak tədris prosesində yaranan fasilənin aradan qaldırılması, təhsil alanların bilik və bacarıqlarının artırılması məqsədilə ümumtəhsil məktəblərində yay məktəbləri təşkil olunur və yay məktəbinə 16 iyun tarixindən start verilibdir və məlumat üçün bildirim ki, yay məktəbləri 30 iyun tarixinə qədər davam edəcək. Günlərim mən 193 nömrəli məktəbin yay məktəb şahmat yarışında iştirak etdim və 3 oyundan 3 xal qazandım. Mən şahmat oynamaq özümün də çox xoşuma gəlir və şahmat ilə maraqlanıram. Mən bu gün 6 oyundan 6-sını da udmuşam. Mən şahmat yarışında çox xoşum gəlir və mən 3-cü dərəcəyə oynayıram. Burada ən sevdiyim şahmatla məşğul olan. Ona görə də şahmatla oynadım. 3 dənə oyun oynadım. İkisində uddum, birində uduzdum. Biz burada bir çox Azərbaycan filmlərini izləyirik, daha sonra şahmat oyuncularını izləyirik. Elə biz az öncə də burada Sehirli Xalat filmini izləmişdik və uşaqlar bu filmi izləyib öz fikirlərini bildirirlər. Bizim üçün keçən 2 saat burada çox əyləncəli keçir. Və biz bu dərslərin arasında bəzən oyun da oynayırıq ki, dərslər maraqsız olmasın. Bu dərslər sayəsində həm də biz dərs ilində keçdiyimiz dərsləri heç vaxt unutmayacaq və onlar həmişə bizə lazım olacaqdır. Yay məktəbində onları sadəcə daha maraqlı etmək üçün əyləncəli oyunlar təşkil olunur. Açıq havada qiraətlə, mütaliyyənlə məşğul olurlar onlar, ekskursiyalar olunur. Onlar bitkiləri özləri dibçəklərdə əkirlər və beləliklə idman oyunları qeyd olunur, voleybol, basketbol. Bununla da uşaqlar həm asilə vaxtlarını daha maraqlı edib, həm ədəbiyyatla məşğul olub, həm oxuyurlar, həm əylənirlər.